Xoş gördük, növbəti evimizi çəkib təqdim edirik. Hazırda evin həyətindəyik. Məktəbə çox yaxın məsafədə yerləşir. Xırdalan şəhərində 3 daşda kürsülüdür. Həm evin, həm də torpağın çıxarışı var. Tam mülkiyyət, elə ipotekaya da yararlıdır. Deməli, birinci mərtəbədə yerləşir. Bax, bu gördüyünüz geniş qonaq otağı və mətbəx. Kifayət qədər genişdir. Bu isə pilləkənin altında artıq əşyalar yığmaq üçün bir kladovka kimi istifadə edə bilərsiniz. Və sanuzel. İndi gəlin qalxaq ikinci mərtəbə ilə tanış olaq. Mən də onu bildirim ki, kanala abunə olun, bildirişləri açın, WhatsApp satışında qeydiyyatdan keçin. İndi elə evlər olur ki, WhatsApp-da satılır. Heç kanala qoymağa ehtiyac olmur. İkinci mərtəbəyə qalxdıq. Burada yataq otaqları təşkil olunur. Bax, birinci yataq otağı. İstəsəz otaqlardan birini qonaq otağı kimi də istifadə edə bilərsiniz. Eyvanı var. Gördünüz. Və üçüncü otaq. Bir dənə də sanuzel ikinci mərtəbədə. Qiymət 86 min manata təklif olunur. Həm evin, həm də torpağın çıxarışı var, 4 otaq. Təşəkkürlər.